Hazırsınız dostlar? Mən Abdullah. Bu gün evdə qarşınızdayam. Bu indi başınızda gördüyünüz kimi Svetra, Sinalan tokenin təhlil edəcəm dostlar. Bu token nədir, nə dediyini, nə işə yarar, hamsa haqqında məlumat verməyə çalışacam. Daha doğrusu bu bir token deyil dostlar. Bu tokenin özünün altında 3 dənə token çıxardıqlar dostlar. Bu bir Svetrali Owner tərəfindən yaradılmış tokendir dostlar və o token də özünün bir platforması var və burada özünə tokenlər çıxardırırım. Əgər siz bu tokenləri alıb hold edəcəksiz dostlar, bunlarla sayəsində pul qazana biləcəksiz. Yəni sizə hədiyyə verəcək. Mən hərəsə hansə edəyən götürmək istəyirsə, isə burada onun ala bilərsiniz. Məsələn dostlar, USDT partiyəsindən alsaz siz də istə qazanacaqsınız BTC partisindən də siz BTC BT, Bitcoin qazanacaqsınız dostlar. Yəni hədiyyə olaraq verəcək tozları əlinizdə tutsaq, yəni bu da tokenin yaxşı tərəflərindən biridir. İndidən deyim dostlar, Telegram kanalıma gələ bilərsiniz. Telegram kanalımda ən sonlu səslə yayınlar edirik dostlar. Orada sizin verdiyiniz tokenləri incələyirik və yaxud da mənim özümün tapdığım tokenləri incələyirik dostlar. Bu tokenləri mənim sağ olun izlədiyiniz, hamı izləyəcəyə sayı əsına tapdığı, araşdırdıq və həqiqətən bəyəndiyiniz layihələrdən biri oldu. Əgər siz də bəyəndisə yatırım edə bilərsiniz dostlar. Amma təbiqən mən yatırım tövsiyəsi verməyəcəm. Sadəcə məlumat mal xarakterli video çəkəcəm siz nə edə bilərsiniz dostlar? Siz özünüz bu saytı araşdıra bilərsiniz. Siz bizdən məlumat ala bilərsiniz. Necə almaq olar, satmaq olar dostlar. Onun da kanalın videoda kanal kanalda videoları var dostlar. Olar deyib izləyə bilərsiniz. Sözsüz sizə də dostlar, gördünüz kimi burada BTC partisi ilə başladı dostlar. Yeni səhifəyə də atıram. Burada ha haqqında məlumat verilir dostlar. Bu maliyyəal bir tərəfindən yaradılıb dostlar və bütün gizliliyi qorunur dostlar. Bu token heç bir halda sizi ə, yarı yolda qoymaz dostlar. Yəni feedback-ləri hamısı kitdənib dostlar. Yaxın gecədə Coin Market Cap və CoinGenco gələcək. Bunlarla birlədikdə tokenin qiyməti təbii ki, yəni market cap-də çox qalxacaqdır dostlar. Yəni məni bu market cap-də dostlar scam olmayan çox az tokenləri var. Yəni əgər bu token bu market cap-də scam olmursa dostlar, mən həqiqətən çox güvənərəm. Hətta çox dostlar belə tokenləri tapmaq çox çətindir dostlar. Belə adminlərin üzərində işlədiyi, fərqli ölkə qruplarının açıldığı dostlar, qrup aktiv olmasa belə də adminlərin üzərində işlədiyi tokenlər dostlar. Bu Amma, amma 90% da qrup həmişə aktiv olur. Yəni sağ olsun türk xalqı adimlər hər zaman mənim suallarımıza cavablandırdılar. Buradan cemaabiyə salamlarımı göndəriləm. Nə sualınız varsa verdiniz dostlar. Özü sağ olsun. Həmsin bir-bir cavablandırdı. Yəni həqiqətlər dedi dostlar. Yalanlan biz belə eləcəyik eləyəcəyik deyə mən yəni izlə dem atmadı dostlar. E, yəni nə düşməl onun idi. Həqiqətən məsələn mən o mərkəz və bu yaxınlığa gəlməz hardasa küçə həyətçəsinə gələr dostlar. Çox haqlıdır. Çünki hələ market kapazdır. Yaxın gələcəkdə market kapın artmağı ilə birlikdə coin mərkəzlə və coin qonq dəyərləri çox rahat bir yerdə. Burda bay və qraf bölməsinə baxa bilərsiniz. Məsələn mən poko ilə qrafiklərə baxmaq üstün tuturam dostlar. Niyə? Çünki poko ilə qrafiklərə baxanda həm də ordan ala da bilərik dostlar. Yaxın gələcəkdə bu tokenin, e, yəni bu platformanın özündə swap platforması vəzər açmaq kimi hədəfləri də var, dostlar. Həqiqətən tokenin hədəflərini və sərləmən çox bəyənəndim. Siz də maraqlısa girib incələyə bilərsiniz. E, belə deyim dostlar, mən %100 yüz demirəm ki, bu token partladacaq, eləyəcəyəm, amma mənim həqiqətən gözlədiyim tokenlərimdən biridir, dostlar. Bunu buradan etcliyə bilərsiz. Siz bura, buraya etcliyəcəksiniz, dostlar. Tatət bölməsində sizin tokeniniz görsənəcək. E, burada qiymətinin indi azaldığını görürük, dostlar. 25 sentlərdən vəsə gəlib, amma bu artacaq, dostlar, əminəm. Gördüyünüz kimi, əvvəlki çıxdığı qiymətlər hardan idisə, çıxdığı qiymətlərdən haralara kimi gəlib. Təbii ki, bütün token haqqında, dostlar, Bitcoinin qrafiknə oxşayır bu növ baxsaq, dostlar. İndi Bitcoinlə e, burada görəcəyiniz bö -bö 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 böyük bir əsərdir. Buna da bir dəfə həcm girsəl olsa, yəni investorlar yenidən digərdirsə 100 BNB olsa, bu artı təzən 30 sentlə səviyyəsində məsələ qaidar doğsa ki, bu da çox mümkünsiz bir şey deyil dostlar. Yəni bacarmaq olar, həqiqətən etmək olar bu tokenlə. Burda haqqında məlumat verdilərsə, kontraktın adi liquid tokendən olsa, беyəq videonun başında dediyim kimi, burada tokenimiz haqqında bir məlumatdır. 5% marketing üçün alıb 3% Bitcoin-lə hədiyyə verməli reward-sını alıb dostlar, 3% lik vidütünə aid bir faylda belə dizalib 2% faizdir, max wallet və 1% faizdir, max transaction oldusa bunlar ayrıdır. Yəni bu ikisi arxada-arxada qatmışdır. Sonra bu tax fee-lər bunlardır, dostlar. Yəni max walletdə 2% ola bilər, dostlar. 1 token bir nəfər 2%nı artıq portfelində tuta bilməz və 1%nən də artıqını alıb sata bilməz, dostlar numardan xeyriyyət bölməsi var dostlar, xeyriyyəçilik bölməsi. Yəni ə, uşaqlara, dünya deməli, evsiz uşaqlara dostlar, anası və atasını itirmiş uşaqlara hər ay o, o, o düzənlə olaraq dostlar hədiyyələr verirlər, daha doğrusu onlara yardım edirlər dostlar. Onların həyat şəraitini yaxşılaşdırmağa çalışırlar. Bu da təkinin hədəflərindən və məqsədlərindən biridir, həqiqətən sözlə və açımın bağlamı altında çox yaxşı token. Burada gördüyünüz kimi dostlar hədəfləri nədir? Vebsaytdə olanca olacaq. Daha sonra sözləməyə gedəcək. Daha sonra 500 holder çatacaqlar, daha sonra 1000 holder çatacaqlar. KYC və audit gələcək. Fist donation yəni donorlar uşaq evlərinə bayaqda atətan sonra uşaqlara yardımları göstərəcəklər. Daha sonra 3k holder çatacaqlar. CoinGate və CoinMash Capital istifadə edəcəklər. Daha sonra vebsaytdə lans olacaq. Daha sonra maliyyə yenidən dostlar inkleyasiyaya davam edəcələr. 1 milyon sayı olduğunu görürük. Dekabrın 20-də launch dostlar bu token. Burada white paper haqqında məlumat ala bilərsiz. Bütün white paperlər vardıysa mənim reward adresim dostlar. Bu Bunu bunun reward adresinizi BSC scan-dan götürüb yapışdıra biləciz və track reward deyə reward divizə baxa bilərsiz. Aşağı endim eyni zəvr dostlar. Burada bizə 2 dənə sosial media hesabları veriblər dostlar. Bildiyiniz kimi bizə 2 dənə sosial media hesabı maraqlıdır. 1 Twitter-də, ikincisi Telegram-da dostlar. Twitter və Telegramlarına daxil olacağam əbətə də bizim də mənim qarşıma açılır dostlar 609 nəfər Twitterdə takipçilər var və mən də takip atıram 610 nəfər oldu dostlar Twitterdə də bot olmağı çox önəmlidir dostlar yəni bot takipçi vurmuyuplar həqiqətən hamısı özü takipçilərdir postlarından da görünür dostlar 65 like 26 RT çox yaxşıdır burada tokenin ə, başqa bu BCST-dir dostlar. BCST-nin burdan baxa bilərsiniz gördüyünüz kimi BCST boostlu olan token. Dostlar onun da qiyməti gün-gündən qalxır. Yəni burdan girib hamsını endirə bilərsiniz dostlar. YZT partisini alsaz reward olaraq YZT re re qazanacaqsınız. Boost partisini alsaz reward olaraq boost qazanandasınız dostlar. Boostu dincəliyə bilərsiniz. Burdan da gördüyünüz kimi Telegram kanalında başqa incələməyə mənə elə bir şey yoxdur dostlar. Bu P coin-la adını veriblər dostlar. Bu bu token Əzizlərim, buston on token dostlar 085x dostlar. Mənim açdığım bu buston on token də artıq buradan çıxa bilər. Yəni eyni şeylər də burada da var dostlar. Yəni bir, hamısının bir-birinə oxşar dostlar tokenlərin. Ə, çünki bir platformadan çıxıb, yəni Swiftstand safe altından çıxıb dostlar. Münənnik video 11 BNB-dir. Liquid artı bəzəli dostlar, amma çıxdığı nöqtələrdən yüksək səvərlidir. Yəni gördüyünüz kimi çıxdığı nöqtə harada, indiki qiymət harada dostlar. Həqiqətən adminlər bütün coinləri stabil vəziyyətdə, yəni çıxdığı qiymətdən yuxarıda saxlaya biliblər dostlar. Yaxın gələcəkdə yeni tokenlər çıxacaq. Yəni yeni tokenləri almağı da yaddan çıxartmayın dostlar. Niyə? Çünki aldığınızla qiyməti qalxar və qiyməti qalxdıqda yaxşı xeyir də əldə edə bilərsiniz. Yəni daha sonra da söyləyədiz ki, heç bir token ə, yəni çıxdığı qiymətdən aşağılara düşmür. E, daha sonra buradan da çıxa bilərəm dostlar. Mən zə burdan da çıxa bilərəm. Bir də Telegram hesabları qaldı incələməyə məhödürsə. Telegram hesablarını incəyəm daha sonra videonun yeniləşdirə. Telegram kanallarına daxil oldum dostlar. Gördüyünüz kimi Switch-də 1748 nəfər üzv var dostlar ha burada e, suallarınız və sələlər yazsınız dostlar, anında cavab verəcəklər sizə adminlər və sələ. Burda da Türkiyə qrupunda da qatıl bilərsiniz dostlar. Hər hansı bir sualınız varsa Türkiyə qrupunda da verə bilərsiniz. Belə bir YouTube belə reklam eriplər dostlar. Bu YouTube-un 145 min abunəsi var və mavi tikalı YouTube-da dostlar. Yəni bu həqiqətən önəmli işlərdən biridir mənim gözümdə niyetü marketinqa davam eləyir dostlar. Yəni hədəflərindən ən birincisi dəfə nəmin böyük marketinq eləmək dostlar. Gördüyünüz kimi bu ünit böyük dostlar 156 min abunəti vermiş elədi. Mən səhifə görmüşəm dostlar. Flonzi və mavi tikaldığını da görürük dostlar. Daha sonra buradan çıxıram dostlar başqa və bu formatımırebdə bu formatın mənim özüm də takip eləməkdə çox gözəl proyektlər paylaşır. Yəni əgər bu proyektlə paylaşılıbsa, həqiqətən deməyim nə səbəb dostlar, mən bəyəndim. Doğrudursa, yuxarı çıxıram dostlar, burada gördüyünüz kimi Twitterdə və sərə paylaşımdan edirlər. Mark Pambi belə bir YouTube videosu paylaşıblar dostlar. Yuxarı çıxıram John O'Neil həqiqətən hər postda izləsərə paylaşır. Hələ olsun ona da deyirəm dostlar. Artıq burdan aşağı enə bilərsiniz dostlar. Bu günlük bu qədər. Kanalıma abunə olmağınızdan bənim vədəm çox təzə videolar gəlməsi üçün mütləq bunu mənə bildirməyə də çaxtmayın. Gələn videoda görüşündə sağ olun, sağamat qalın. Özünüzə yaxşı baxın kanalına abunə ol, videonu bəyən və Telegram kanalımda da qatılmayıdandan çıxartmayın, çünki belə tokenlərlə haqqında çox söhbət eləyib, bu nöqtələrdə daha tez-tez söhbət edəcəyəm.